Salam, hörmətli dinləyicilər. Bugün biz sizinə Pravatnik açıq Pravatnikdə nə göstərəcəyini göstərirəm. Birinci növbədə Windows 10-da bizdə nə var? Demə, Bıstır dostu var. Bıstır dostu vururuq. Və burada bizdə standart olaraq hansı papkalar var? Onlar göstərilir. Yəni tez-tez işlətdiyimiz Test Explosion proqramı. Tez papka. Ən tez işlətdiyim papkalar hansıdır onu göstərir. Yəni hal-hazırda. Və yaxud da ola bilər ki, bizim yadımızda hər hansı bir fayl çıxar, gördüyümüz kimi. O fayllara baxmaq üçün ona görə biz açarıq. Axırıncı, burada gör, aşağı eləyirəm və bizə 20 dənə axırıncı işlətdiyimiz faylı göstərir bizdə. Ola bilər kimsə bağlayar, slučajnı vura və bilməz onun hansı faylda onu buradan biz tapa bilirik. My dokumentdə yerləşəndir, Zagruski bizdə olan. Yəni zaqruskalar Sonra my computer, my keyboard, məndə olan diskdir bu. Göstərir disk. Mən bölmüşəm bir neçə yerə. O vaxtdan bəri diski. İndi isə bizə nə lazımdır? Bizə bunun vidi lazımdır. Vidi lazım olması üçün tutalım ki, gəlin daxil olaq hər hansı bir C-yə daxil olaq. Gəlin izobrajeniyə daxil olaq. Tam ki, albom seçirəm. Görün, burada var. Ha, izobrajeniyə də heç nə yoxdur. Ha, onda biz dəqiqə nəyə daxil tam faylı açdıq. Fayl. Toys fonu. Fonu açdım. Burada vidi fərq yoxdur. Oradakı kimi, burada kimi vidi. Oblast Prosmotr ola bilər. Oblast Prosmotr bizdə nədir? Faylın üstünə vurduqda biz faylı baxa bilərik. Yəni görə bilərik ki, fayl bizdə nə dərdi. Açmamışdan əvvəl fikir verin. Tanım vururam və açmamışdan əvvəl mən fayl haqqında məlumat bilirəm. Vid vururam görsə Oblast Svediniyədir. Fayl haqqında məlumat olur. Seçsəm onu. Deməli bizdə belə eləyək də yaxşı görəsiz. Fayl nə vaxtda olub və s. Vid gəlirik. Prosmotr. Əgər kimsə istəyirsə o burada Razvernut da открытие папки seçə bilər. Ondan əlavə istəsəz yığışdırmaq tərzdə üstünə vurmalıyıq. Огромные значки. Burada yəni vidin seçə bilirik. Yekə значоклар olsun və yaxud da balaca spisik siyahı olsun. Tablitsa olsun və yaxud da tablitsa tam cədvəl fikir verin. Tarix, adı, tam ki, hər hansı bir faylı vuranda şəkil, məsələn, göstərir. Burada baxa bilirik və burada bizdə tipi var. Lüboy bir kropka bundan sayılır və üstündə sağı vururuq. Biz burada data sazdanı, yəni yaratma tarixini də seçə bilərik. Deməli, əlavə eləyə bilərik. Data sazdanı yaratma. Tutalım ki, data istəyirəm ki, razmerlərində baxa bilərik. Məsələn, razmer burada var. Biz burada bir dənə edilədik. Bu başqa razmerdir. Bu nə razmerdir? Bu ölçüsü, şəklin ölçüləri. Biz baxırıq. Tam ki, şəkil olmasın, video olsun, o razmeri göstərəcək. Sadəcə mən sizə burada göstərirəm ki, yəni nətər baxmaq olur. Deməli, bizdə burada şəkil və yaxud nə? Gəlin gedər Rapoçus. Do, oradan seçim bunu. Məndə tutalım, fikir verin, bu fayla vururam və bu fayla vururam, fikir verin. Hamısı gəl elə burada nəsə hesab standart olaraq göstərir. Çünki biz bunu promo ilə düzəltsək, o kişi hamısına adiyyatı olur. İndi isə biz burada krupleyizli açıqı var. Tablitsa bizə lazım deyil. Yəni düzəltmək, krupleyizli açıqı bizdə var. Onun üçün biz beləcə burada saat travatı qoya bilərik. Ada görə düşsün bunları və yaxud da tarixi görə düşsün. Və yaxud da pa vaz rastlanıyor, yəni böyük məsələ görə düşsün. Ondan əlavə gəlin vidə baxaq. Deməli, burada daxil olduq və böyük, značok kimi də seçə bilərik və yaxud da beləcə značok. İndi tutalım ki, mənə burada lazımdır hər hansı bir faylları və yox da videoda nədirsə proqram ustanovkasıdır, nədirsə PopCut onu mən yığışdırım. Yığışdırmamışdan və gəl
Belə baxın, mən bir neçəsini seçmək istəyirəm. Asan üsul olmaq üçün. Bir neçəsini seçmək üçün özümüz biz ki, kontrolu basıb saxlayıb və bizə lazım olan nələrisə seçirik. Və yaxud da onsuz istifadə edirik biz. Gəlin, rahat üsulu. Flaşki elementə vururuq. Və bizdə burada hamısının qabağında fikir verin, belə bir işarə olur. Balaca kvadrat. Əgər vidi mən tablica formasında qoysam, onda beləncə görsənəcək. Gəlin, tablica formasında yığışdırıram, mən öyrəşdiyim formasında. Və yox da, mənə lazımdır bu görsənməsi. Tutam, birini eləyirəm, siz bir neçəsini seçə bilərsiniz. Gəlin, ikisini seçim. Bundan bu görsənməsi. Ona görə ikisini seçirəm. Burada quşu qoyuram və əbratlı quşu yığışdırmaq üçün üstünə vururuq, yığışır. Və burada vid getirik. Skrıt vıbranlı element vuram. Skrıt vıbranlı element və həmin elementdə fikir verin, məni papqamda yoxdur. Təzdən mən açıram və bu papqada həmin elementlər, bir dəqiqə vidi düzəldirəm, vid. Həmin elementlər yox, bağışlayın, bir dəqiqə. Odur. Fikir verəm, quşu qoyduqda vidi düzəltdikdir. Burada ucu hamısına adiyyat olur. Nəyəsə gətirəndə üstündə avtomatik quş yanır. Haradaydı o? Bağışlayayım, mən belə çalışdım. Rabotçı stolu deyəsəm. Səhv eləməmsə. Hə, burada məndə bayaq bu idi. Bura gibi. Burada məndə bu idi. Yığışdırdım. İndi mənə lazımdır o faylı qaytarmaq. Bu o deməkdir ki, pozuldu. Mən onu gizlətdim elə çözümdən. Qaytaran vid və Security elementi vururam və məndə gizlənən faylı göstərir. Onun üstünə vururam və təzdə burada fikir verin. Həmin elementi seçmək olur. Sağ düyməyə vururam, görürəm, həqiqədə olur. İndi isə bu elementi qaytarmaq üçün Security elementi fikir verin. Bunu seçirəm. Seçirəm gizlənən faylı, deməli skrıt elementi seçirəm və təzdən vururam. Həmin fayl qayıdır. Buradan yığışdırıram, fikir verir, həmin fayl qayıtdı. Artıq mən bu faylı görə bilirəm. İndi isə gəlin belə, hər hansı bir fayl tutam ki, videodur. Fikir verin, bunun adı mənim üstünə basanda dəyişə bilirəm. Amma bilməyəm ki, bu MP4 nədirsə, yəni formasını bilmirəm. Onun üçün biz neyini? Vid qoyuram və burada Rashirenia imini faylı vururam. Mən də bütün faylları hansı formada, bu EXE formatındadır, bu MP4 formatındadır, bu TXT formatındadır, bu DOCX formatındadır, yəni VET formatındadır. Papka heç, papkaya adiyyat yoxdur. Gözük ki, hamısı formatı. Amma məsləhət görməyəm. Çünki biz adını dəyişəndə kimsə çaşıb, buradan beləncə seçib, MP4-ü də silə bilər məsəl üçün. Onda aşıbqa çıxacaq. O barədə biz gələn dərslərimizə danışacaq. Ona görə, məsələn görəm, bunu sadəcə lazım olandı. Yandıraq formatına baxmaq və daxadı tez bazarı söndürək. Eləncə də flaş yox, element lazım olanda yandıraq, lazım olanda söndürək. Diqqətinizə görə çox sağ olun. Gələn videoları gedən like fırın. Yaddan çıxmasın like fırın. Bax, videonu sosial şəbəkələrdə bölüşməyi unutmayın. Gələn videoları gedər. Hələlik.